bəzən belə patientlərimiz də olur, kessəriyyə əməliyyatına gəlirlər. Tutaq ki, ən çox deyirlər ki, doktor, ə, mənim 2 dən uşağım var və ya hələ 3 dən uşağım var. Mən 4-cü uşağı istəmirəm və hamiləlikdən qorunmaq yollarını axtarıramsa. Spiral istəmirəm, tabletka istəmirəm. İstə tabletka olsun, vaginal istə olsun, ora. Bunları istəmirəm. Gəlin mən borumu bağlayın. Və biz ə, özünün və yoldaşının təbii razısını, icazəsini alaraq əməliyyat dövründə bu hər bir kiborun tamlığını pozuruq, yəni bağlayırıq. Çünki sonra bunlar hamilə qala bilmirlər. Borunun bağlanması hamilə qalmağa əngəldirsin sualınıza cavab olaraq bəl, verirəm. Bəl, bəl, bəl. Ə sonra bəl, bəl. gəlirlər, tutaq ki. Bunlarla rastlaşıırıq. Tutaq ki, bir 2 ildən sonra fikrimi dəyişdim, təzədən hamilə qalmaq istərim. Nə edəyək? dəyir ki, onda heç nə de mümkün deyil axı. Yəni biz ona heç nə eləyə bilmərik. Yox, gəlin mənim borumu açın. Əgər yəni, boruq tam bağlanıbsa, o borunun açılmağı qeyri-mümkündür. O boru açılmır. Biz onlara yenə süni mayalanma ilə hamilə qalmağı məsləhət görürük. Çünki hmm. biz boru bağlamışıq, təkrar açılacaq. Açı laparoskopik əməliyyat elə və ya otel laparotamik elə açıq baxaq borunu açmağa cəhd eləyirsə, alamə, çünki biz o borunu elə bağlayırıq ki, biz bir təkrar hamiləlik düşünmürük. Am paciyent gedir, təkrar hamilə qalmaq istəyir. Ona görə mən buradan səsliənərəm o paciyentlərə ki, əgər borunu bağlatdırmaq istəyirlərsə, dəqiq qərar edirlərsə düşünsünlər ki, təkrar ikinci dəfə boru açılacaq və ya u da kimsə söz verir ki, mən sənin borunu açacam, gəl hamilə qalacaqsan, bunlara inanmasınlar.